çay süfrəsi arxasında keçirilən görüşdə Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Ukrayna prezidentinin xanımı Yelena Zelenskayanı Azərbaycanda görməkdən şad olduğunu bildirdi. Mehriban Əliyeva qeyd etdi ki, bu səfər ölkəmizlə daha yaxından tanış olmaq üçün gözəl imkandır. Yelena Zelenskaya Bakıda olmaqdan və Azərbaycanın birinci xanımı ilə görüşməkdən məmnunluğunu ifadə etdi. Görüşdə Azərbaycanla Ukrayna arasında müxtəlif sahələrdə əlaqələrin inkişafı ətrafında fikir mübadiləsi aparıldı.